Dəfn üçün müavinət, aşağıda qeyd olunan müavinətlərindən biri təyin edilmiş şəxs və ya işsizlikdən sığorta haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq işsizlikdən sığorta ödənişini alan şəxs vəfat etdikdə ödənilir. Dövlət qulluqçularına ömürlük müavinət, yaşa görə müavinət, əlilliyə görə müavinət, sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara müavinət, ailə başçısını itirməyə görə müavinət. 2019-cu il aprelin 1-dən sosial müavinətlərin məbləğinin artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2013-cü il 29 avqust tarixli 973 nömrəli fərmanında dəyişiklik edilməsi barədə 15 aprel 2019-cu il tarixli 640 nömrəli fərmanına əsasən müavinət 300 manat məbləğində müəyyənləşdirilib. Sığorta olunanlar üzrə dəfn üçün müavinətin məbləği sosial müavinətlərə dair qanunvericiliklə, əmək pensiyaçıları üzrə dəfn üçün müavinətin məbləği əmək pensiyaları haqqında qanunvericiliklə müəyyən edilir. Əmək pensiyaçısı vəfat etdikdə əmək pensiyasının minimum məbləğinin 3 misli məbləğində dəfn üçün müavinət verilir, yəni 600 manat. Dəfn üçün bir dəfələk müavinət müraciət etmə müddətindən asılı olmayaraq təyin edilir. Tələb olunan sənədlər: müavinət, təqaüd və kompensasiyanın təyin olunması üçün şəxsin ailə vəziyyətini təsdiq edən ailə tərkibi haqqında arayış, ərizə nümayəndə vasitəsilə təqdim edildikdə etibarnamə və ya qəyyum himayəçi olmasını təsdiq edən sənədin surəti, dəfn təşkil edən şəxs barədə yerli icra hakimiyyəti başçısının inzibati ərazi dairələri üzrə və ya sahə inzibati ərazi dairələri üzrə nümayəndələrin arayışı,